Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. İran mediası Rəcəb Tayyib Ərdoğanın ağır xəstə olduğunu iddia edir. Güya ki, Ərdoğan rəis epilepsiya və xərçəng xəstəsidir. Eyni zamanda Ərdoğanın yeriyə bilmir xəbərində yaymışdılar. Azərbaycan xalqının sevimlisi Ərdoğan isə bütün bu iddialara alt üst edən paylaşım edib. Beləliklə, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan idmanın sağlamlıq üçün əhəmiyyətindən yazıb. O, sosial media hesabında sağlamlıq üçün idmanla məşğul olmaq çox vacibdir. Mən də həftəni 3 günü idmanla məşğul olmağa çalışıram. Hərəkətdə bərəkət var, deyə qeyd edib. Ərdoğan bəzi nazir və müşavirləri ilə birlikdə oynadığı basketbol oyunundan görüntüləri də paylaşıb. Videonu təqdim etməzdən əvvəl Ərdoğanı sevənlərdən videonu bəyənmənizi və Ərdoğan haqqında fikirlərinizi bizimlə bölüşməyinizi xahiş edirik. Haydi Hamza. Ya hocam. Mehmet. Ne yaptın? Ben kaçarttım. 27. Güzel.